Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində 596 nömrə avtobus dayanacağına 3 metr içəridə belə bir 4 otaqlı həyət evi satılır. Biz hazırda evin həyətindəyik. Bura dəmir darvazasıdır. Maşın rahat girir. Bu həyət daşla döşənib. Yəni zirzəmisi var. 8 daş hündürlüyündə tikilib. Bu evin yan tərəfidir. Döşəməsi taxtadır. Bu bir otaqdır. Yəni kom sistem yerləri qoyulub. Bura mətbəxidir. İçəri tamamlama işləri gedir. Bu ikinci otaqdır. Bu üçüncü otaqdır. Bu dördüncü otaqdır. Bir də sanitar qovşağıdır. Sənəd bələdiyyənin qiyməti hazırdır. Start qiyməti 52 min manatdır. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.